Zaur müəllim, mən şiddət görürdüm və yaxud digər bəhanələr ailəni dağıtmağa səbəb deyil. Bunların hamısı insanın beynində olan digər niyyətlərini həyata keçirmək üçün bəhanələrdir. Nətər niyyət olsun? Ölməliyəm o evdən. Neynəməliyim? Başa düşüb salın ki, neynəməliyim? Sizə niyə şiddət göstərdilər? 2-3 uşağın anasına niyə şiddət göstərdilər? Barışmağımı istəyirlər. Deyirlər evinə nə gitsən, özün biabır eləyirsən. Kim biabır eləmişəm? Yox, bir dəqiqə xanım, bir dəqiqə. Evdən sonra çıxmağıma icazə mən sizə vermirlər. başqa 26 sual yaşım var. Mən sizə başqa sual verirəm. Siz yenə də özünüzü duruya çıxardırsınız. Niyə sizə şiddət göstərdilər? Niyə? Buraya efirə gəldiyimə görə. Xanım, ondan əvvəl niyə gəlmisiniz? Efirə niyə gəlmisiniz? Şiddət göstərdiniz də. Niyə sizə şiddət göstərdilər? Ərin dəlidir. Qısqanclıq Psixi problemi var. var idi da qısqanclığa görə. Qısqanclığa görə sən ərinin xarakterinə qismən hörmətlə yanaş. Səni qısqanır, səni sevir, səni çox istəyir ki, qısqanır. Oturmuşam burada, durduğum yerdə oturmuşam, öz qardaşı gəlir, öz qardaşının oğlu gəlir. Mən onun həyat yoldaşını burada görmüşəm. Onun qısqanılacaq bir tipi yoxdur. Yəni o xanımı, düzdür, bütün bəylər xanımların qısqanır. Bu sevgidən əmələ gələn bir haldır. Amma onun həyat yoldaşının qısqanmağı xanımın bu qədər pafozlu danışmağına səbəb deyil. Mən indi yenə də bir məsələ çəkəcəm, bir məsələ izah edəcəm. Yenə mənim üzərimə çıxacaqlar. Sizin neçə övladınız var? 2. 2 övladın bir dırnağınıza baxın xanım. Siz o dırnağınızla uşağınıza baxa bilirsiniz. Xahiş edirəm. Özünüz dırnağınıza baxın. Mən bu dırnağı dünən eləyiblər, sağ olsun. Zaur müəllim, qızın çox ciddi psixoloji problemi var. Qız adekvat düşünə bilmir. Qız doğru mühakimə edə bilmir. Qız məsələləri doğru təhlil edə bilmir. Amma haqlıdır. Mən haqlıyam. Xanım, sizin dırnağınızı mən eləyə bilərəm. Sağ olana dırnaq qoymur. Xanım, sizin problemdə olan bəzək düzəyinə bu qədər fikir vermir, ana. Sən burada gəlmişsən, uşaqların yox. Anan gəlib sənin vecinə deyil. Ailə bağların dağılıb. Bütün problemlərin içində sən bəzək düzəyinlə. Niyə ki eləyirəm? Çünki pis həyat yaşayıram da vermirlər, o sevgi İndi vermirlər, dərk qayğı ver. edirsiniz. 26 yaşım var, mən o evdən çölə çıxa bilmirəm. Evdən tıxac eləyiblər ki, 26 yaşında qız çölə çıxmağı bəhanət. Gördünüzmü? Məni çölə çıxmağa icazə vermirlər. Zaur müəllim, xanım doğru düşünə bilmir. Və onu çox gözəl, böyük ehtimal ki, ona dəstək olan... Sən çölə nətər çıxa bilmirsən ki, yoldaşın sənə işə düzəldib, getmişsiniz bir yerdə işləmişsiniz, çalışmışsınız, zəhmət çəkmişsiniz, əziyyət çəkmişsiniz, 9 il o evdə yaşamısan. Saxlayan elə orada dayansın, Rafiq bəyin müdaxiləsi var. Bəli, mən orada baxdığım, TikTok'dan tanış olduğum xanım buna şərait yaradıb. Mən çox istəyərdim ki, məhz bu qızın o TikTok'dan tanış olduğu xanım da bura dəvət olunsun. Və bu cür insanlar məsuliyyətə cəlb olunsun. Bir mənalı, ailəlidir. Bu problemini doğru deyib, yalan deyib, şişirdib. TikTok'da tanış olan yaşlı da bir xanımdır. Cəmaatın qızı ilə, cəmaatın xanımı ilə onun hansı hüquqları var ki, buna kirayə tapmaqda kömək eləyir, sığınacaq verir, evinə çıxıb, onun hansı hüquqları var? Döydüyüm gün ol Onlar hər kəs fikrini əsaslı şəkildə izah eləsin. Məsələn, siz nəyə görə TikTok'dan tanış olmuş bir xanımın ürəyi yanaraq onun evinə qəbul eləməsinə qarşısınız? Niyə? Bərdədə baxdığımız sujetə istənilən TikTok'da olan adam kömək eləməyə haqqı var və biz ona minnətdarlığımızı bildirəcəyik. Bu xanımın ailəsi var. Normal, mədəni, əxlaqlı, abırlı bir xanımdır və bunu dediyinə görə... Ailəm bunu qəbul eləmir axı. Xanım, icazə verir mən danışım, xahiş edirəm. Mən sizin qəsdinizə heç nə danışmıram, ana. Mən sizə kömək eləmək istəyirəm. 2 balan küçədə qalmasın. Zaur müəllim, TikTok'dan bunu tanımadığı, onun bunu tanımadığı bir insanın cavan bir qıza ailəsindən, dədəsindən, anasından qopardıb, himayəsinə gətirib buna dəstək və vədlər verməsi bu doğru deyil. Qətiyyən ola bilər. Bunun təhlükəli bir tərəfi var. Niyyət məsələsi var da, hansı niyyətlə kömək edir? Yəni milyondan biri elə salamat düşüncəli adam çıxa bilər və həqiqətən də köməklik eləyə bilər. Və düzgün də vurğulayır Rafiq müəllim. Nəyə görə? Çünki biz tanımadığımız insanların evinə gedirik, onlara inanırıq, sığınırıq. Sabah istəyirsən, Elnurə diqqətlə qulaq as, biz səni düşünüb danışırıq. Bizim Qızıldan bahalı vaxtımızı biz bura sərf eləyiriksə, sizə görə eləyirik. Yəni biz sizə düşünməyə istəyirik ki, hər hansı bir təsir edək ki, düşünəsən ki, mən uşaqlarımı aldım. Tutaq aldım, gətirdim, xanım da mənə baxmağa kömək etdi, mən də getdim işlədim, gətirdim, xanıma pul verirəm və o uşaqları mən əminəmmi ki, sağlam əllərə verirəm. Və yaxud uşaq, biz burada uşağın mənafeyini güdürük. Uşaq daima anada qalmalıdır, ana mütləq də uşağı saxlamalıdır, kimi bir qanun yoxdur.